Salam, güvenli modal feyiller bölmesinin testlerine bakacağız. İlk olarak bildirim ki, videonun sonunda eğer ki beğensiniz videonu like etmeyi, kanalıma abone olmayı ve şerhler bölmesinde öz fikirlerinizi bildirmeyi unutmayın. Birinci testte cümlenin sonunda yes dediği var, yəni mənə keçmiş zaman lazımdır. Has to inki zamandır, will gələcək zamandır, may, must, ümumiyyətlə modal feyiller inki zamanda olurlar, götürmürük. C variantı düzdür, had to keçmiş zamandadır. Sonra içiye bakırıq. Ne deyebilirim? Hasn't to deyə bir şey yoxdur. Çünkü has to'nun sual ve inkarı özüyle düzelmiş. Do does did'le düzelmiş. Need'n't to deyemirəm. Çünkü eğer need'den sonra to gəlibsə, bu demek ki need esas feildir. Esas feil isə özündən sonra özü özünün inkarını düzeldənməz. Sonra hasn't to'su çatışmır. D səhvdir. Should'dan sonra to gəlməz. Modal feiller to ilə işlənmir. Cevab olur. C variantı can't. Sonra 3-də I have hurt my leg so badly that ne deyebilirim? Haven't to deyə bir şey yoxdur, hadn't to deyə bir şey yoxdur. Çünkü bunların sual ve inkarı özüyle düzelmez. Do does did'le düzelir. Ought'un to'su çatışmır. Was able to, bir de can't ne deyəcəm? Cümlənin tərcüməsinə görə deyirəm ki, mən ayağımı çox pis incitmişəm. Elə pis incitmişəm ki, daha doğrusu, hərəkət edə bilmirəm olacaq. Was able to desem dedim hərəkət edə bilirəm. Onda niyə deyim ki pis incitmişəm. Cavab C olacaq. 14-də nə deyə bilərəm baxım görüm. Shan't able yox, shan't be able ola bilər. Ona görə götürəmirik. Shan't shall able yox, shall be able ola bilər. Should'dan sonra to gəlməz. Baxın burada to var. Can'dan sonra to gəlməz. Amma shall be able'dan sonra to gələr. Çünki to be able to ifadəsinin gəlcək zaman formasıdır bu. Sonra keçirib 5'e. 5'də yenə to veribdir. Should'dan sonra to gəlməz. Will able deyə bir şey yoxdur. Will be able olmalıydı. Have to, ought to. Bunlar to ilə işlər. Onsuz da 1-2 cavab olur. A variantı. 6'da. Set keçmişdədir. İkinci tərəfi inki zamanda verəmirəm. Yəni has to verəmirəm. Could'dan sonra to gəlməz. Was able'ın to'su çatışmır. Must indidədir olmaz. Had to ama keçmişdi. Cavab y. Sonra 7-də yesterday verib yenə keçmiş zamandır. Have to indidir. Hadn't to deyə bir şey yoxdur. Öz özünün inkarını düzəldənmir. Were able'ın to'su çatışmır. Must indidir olmaz. Ama dedi üzdü. Had to keçmişdi. Sonra keçirik növbəti hissiyə. Yəni 8-ci sualda. Should, must, ought'un to'su çatışmır. 2 səhvdir. Haven't to deyə bir şey yoxdur. Öz özünün inkarını düzəldənməz. Cavab qaldı 1-3. Bu da C variantı. 9-da last week keçmişdədir. Must indiki zamandı, may indiki, can indiki, silə də bilmədim. Were able'ın to'su çatışmır. Cavab oldu B. Sonra 10-da you ilə has işlənmər, have işlənər. Need'n't to deyəmirəm. Çünki modal feildən sonra to gəlməz. Haven't to öz özünün inkarını düzəldənmir. Ought'un to'su çatışmır. Should düzdür. Sonra keçirik 11-də. Have to, can'dan sonra to gəlməz, must'dan sonra to gəlməz, should'dan sonra to gəlməz. Qaldım B ilə D'nin arasında. Ne deyəcəm? It's very hot, çox istidir. Your son take off his jacket. Deyəcəm ki, ought to. Mən məsləhət bildirə bilərəm də burada. Deyirəm ki, sənin oğlun deməli, jacketini çıxartmalıdır. Həm də your son oğul sözü təkdədir. Have to yox, has to olmalıydı. 12-də. Hasn't to deyə bir şey yoxdur. Öz özünün inkarını düzəldənməz. Hadn't to deyə bir şey yoxdur. Öz özünün inkarını düzəldənməz. Qaldım demək A, C, D, Y-nin arasında. Was keçmiş zamandır. Yəni can, has to olmaz. Amma could olar. Cavab D. Sonra 13-də. Baxsam will able to yox. Will be able to ola bilərdi. A səhvdir. May, hasn't to deyə bir şey yoxdur. Öz özünün inkarını düzəldənməz. Ought'un to'su çatışmır. Qaldım indi. Put some food in your bag. De çantana yemək qoy. The journey may take hours. Mənaca cavab B variantıdır. Deyir ki, səyahət uzun çəkə bilər, saatlar çəkə bilər. Həm də journey səyahət sözü təşkilədir. Have to yox, has to ola bilər. 14-dən nə deyə bilərəm? Tomorrow gələcək zaman zərfidir. Aynən has işlənməz. Had keçmişdir olmaz. Need'n't to deyə bir şey yoxdur. Modal feildən sonra to işlənməz. Shall be able'ın to'su çatışmır səhvdir. Cavab oldu Y variantı. Sonra keçirik 15-ci sualda.
15-ci sualda birinci tərəfdə to cavab. Should-dan sonra to gəlməz, must-dan sonra to gəlməz. Cavab oldu 1, 4. Bu da olur D variantı. 16-da was keçmişdədir. Could, may, should. Modal fəildir. Modal fəildən sonra to gəlməz. Had to, bir də were able to. Baxaq görək nə deyəcəm. As I was in a hurry, tələsdiyim üçün, I had to take a taxi. Mən taksi tutmalıydım. Aynen were işlənməz, was işlənər, ye olmaz. 17-də nə deyə bilərəm burada mən? Baxım görüm. Don't have to, hasn't to deyə bir şey yoxdur. Özü-özünün inkarını düzəldənməz. I said, üçüncü yaxın təşkil edir. Don't yox, does olmalıydı onda. 1-2 cavab olur. A variantı. Sonra 18-də nə deyə bilərəm? Didn't have to, shouldn't. Was able'ın to'su çatışmır. 4 səhvdir. İkinci tərəfdə ought'ın to'su çatışmır. 3 səhvdir. 1-2 cavab olur. Y variantı. 19-da haven't to deyə bir şey yoxdur. Öz-özünün inkarını düzəldənmirdi. Had'ın to'su çatışmır. 3 səhvdir. Should, have to, ought'u. Bunların hamısı düzdür. 1-2-5 cavab oldu B. 20-də was verib keçmişdi. I am able to deyəmərəm onda. Was able'ın to'su çatışmır. Must, may, indidə də olmaz. Amma could keçmişdi. Cavab oldu C variantı. Sonra keçdik 21-də. Do you think I ought'un to'su çatışmır? I ilə has to, yox have to işlənər. Might to olmaz. Modal fəildən sonra to gəlmir. I ilə were olmaz. Was olar. Həm də birinci tərəf inki zamandadır. Cavab oldu D. Should. 22-də needn't to olmaz. Modal fəildən sonra to gəlməz. Sonra you ilə has olmaz. You ilə was olmaz. Should bir də mustn't qaldı. Baxaq görək nə deyəcəm. Steal other people's property. Mustn't deyəcəm. Sən başqa insanların malını, mülkünü oğurlamamalısan. Should desəm deyəcəm oğurlamalısan. Səhvdir. 23-ə baxırıq. Tell John that. Nə deyəcəm? He ilə have olmaz, has olar. He ilə are olmaz. Bunda çıxdım. Bax, bir təsdiq, iki inkarın arasında qalmışam. Yəni, bu olsa, bu da olacaq. Cavab nə olar? Cavab olar A variantı. Belə məntiqinə çıxsaq. İndi qoyacaq, cavab düz olmur. Tell John that he may go home. O evə getməlidir. Gedə bilər daha doğrusu. The work is going to finish. And I don't need him. Hə, iş bitmək üzrədir. Yəni, iş bitir. Mənim ona ehtiyacım yoxdur. Bəli, evə gedə bilər. A variantı düz olacaq. Sonra keçirik 24-də. Where is Jack? Jack haradadır? Deyəcəm ki, hasn't to olmaz. Öz-özünün inkarını düzəldənmir. Should to deyə bir şey yoxdur. Modal fəildən sonra to gəlməz. He ilə have to yox, has to işlənər. Ought'un to'su çatışmır. Cavab oldu B. 25-də deməli, nə eləyə bilərəm? Is able'ın to'su çatışmır. She ilə shall yox, will işlənər. Will be able to qaldı. Have to, she ilə have to işlənməz. Bu belə getdi. Need-dən sonra to gəlibdirsə, need əsas verildi deməkdir. Və üçüncü şəxsin təkində need-in sonuna is artırılmalıdır deməkdir. Artırmayıb, cavab oldu Y variantı. Will be able to. 26-da when will you be able to verib? Will you have to'su çatışmır. Can-lə, should-lə, must-lə will işlənəməz. Özləri suallarını cəldir çünki. Amma will be able to deyə bilirik. 27-də deməli shouldn't to olmaz. Modal fəildən sonra to gəlməz. Shan't able to yox. Shan't be able to. Be yoxdur deyə götürmürük. Haven't to olmaz. Öz-özünün inkarını cətmir. Ought'un to'su çatışmır. Olmaz. Cavab A. Sonra keçirik 28-ci sualımıza. She needn't to deyəmirəm. Modal fəildən sonra to gəlməz. Hasn't to olmaz. Öz-özünün inkarını düzəldənmir. Has to, have to, doesn't have to. Have to olmaz. She ilə have to işləmir. Qaldım aynan. D-nin arasında mənəyə baxmalıyım. She has quite a good eyesight. Onun çox gözəl görmə qabiliyyəti var. That's why she doesn't have to wear glasses. Buna görə də onun gözlük taxmağa ehtiyac yoxdur. Yəni, qəşək görürsə, nə eləsin? Gözlüyü. A variantını desəm, deyəcəm, onun gözlük taxmağa ehtiyacı var. Onda niyə deyim ki, qəşək görür? Sonra 28-də, 29-da demək, nə işlədə bilərəm, nə işlədə bilmərəm. A good driver exceeds the speed limit. Sonra children, you, to. Bax, to veribdir. Modal fəildən sonra to işlənməz. Haven't to deyə bir şey yoxdur, ümumiyyətlə. D heç birinə olamaz. Bax, 100%-dir bu. Yəni, D-ni D-nin olduğu variantları çıxıram.
B-ni, Y-ni çıxacam onda. Bir də C-ni çıxacam. C-də də D var çünki. Qaldım onda A ilə D-nin arasında. To vardırsa nə işlənəcək? Don't have to işlənəcək. Yəni, 2-yə mütləq Y olmalıdır. 2-yə B verib D olmaz. Cavab oldu A variantı. 1-ə də C olacaq. Shouldn't exceed speed limit. Sürət limitini aşmamalıdır. Yaxşı sürücü. Bir də 3-ə də A. You needn't wear your coat. It's not cold. Deyir ki, palton geyməyə ehtiyacın yoxdur. Soyuq deyil hava. Sonra, 30-da. Nə deyəcəm? Was keçmişdədir. Can, have to, must, indi də olmaz. Were able to-su çatışmır. Cavab oldu B variantı. Could see. Could keçmişdədir. Can-in keçmiş olmaz. 31-də deməli, il. Nə deyəcəm? Paul's wife became keçmişdədir. İl. Aha, nə deyim onda? Has to olmaz. Çünki keçmiş. Must, can. Bunlar indidir. Olmaz. Could have to. Baxaq görə nə deyə bilər yəndə. Paul's wife became ill in the middle of the night. Gecənin yarısı Paul'un yoldaşı xəstələndi. And he calls the doctor. He had to call the doctor. O həkimə zəng etməli idi. O həkimə zəng edə bildi. Niyə həkimə zəng etməyə güdürdü? Elə yoldaşın xəstələnməyini də bəhanə elədi. Zəng eləyə bildi. O düz olmaz axı. Xəstələndiyi üçün zəng etməli idi. Yəni cavab D. 32-də nə deyə bilərik? When he has, yəni indiki zamandadır. Is able-ın to-su çatışmır. Ought-ın to-su çatışmır. Had to keçmişdi. He ilə have to yox, has to işlənər. Cavab C. He should go to the dentist when he has a toothache. Diş ağrısı olanda o diş həkiminə getməlidir. 33-də I am not able to, I have to falan. Oughtn't to, should-dan sonra to gəlməz. Modal fiillər to ilə işlənmir. Ought to istisnadır ki, to ilə işlənir. Oughtn't to çatışmır. 3 səhvdir. 1, 4. Cavab oldu C. Sonra keçirik növbəti hissəyəm. Yəni 34-cü sualda nə deyəcəm indi mən burada? Will able yox, will be able to ola bilərdi. C səhvdir. Are able to-su çatışmır səhvdir. Ought-un to-su çatışmır səhvdir. Have-in to-su çatışmır səhvdir. A variantı düzdür. You should have a passport to visit most foreign countries. Əksər xarici ölkələrə getmək üçün sənin pasporta ehtiyacın var. Pasportun olmalıdır yəni. 35-də yesterday keçmişdədir. Must indidir, can indidir, can, may. Bunlar indidir amma couldn't. Keçmişdədir. Baxaq görə. Couldn't you find the documents yesterday? Sən dünən sənədləri tapa bilmədin. 36-da to veribdir. Can-dan sonra, should-dan sonra, could-dan sonra to gəlməz. Haven't to deyə bir şey yoxdur. Öz-özün inkarını cəldənmir. Cavab oldu A variantı. I am not able to. Sonra 37-də yenə to veribdir. Could-dan sonra to gəlməz. Must-dan sonra to gəlməz. Can-dan sonra to gəlməz. Will have not to yox. Will not have to olmalıydı. Have-dən sonra not işlənmir modal fiil kimi. Cavab oldu C variantı. Won't be able to olur. Sonra 38-də don't have-in to-su çatışmır. Should-dan sonra to gəlməz. Haven't to deyə bir şey yoxdur. Qaldım aynən C-nin arasında tərcümə lazımdır. Eat in the lecture hall. You mustn't eat. Sən mühazirə otağında, mühazirə zalında yemək yeməməlisən. C-ni desəm, deyəcəm yemək yeməlisən. Olmaz. 39-da. I'm very tired. Mən çox yorğunam. Ought-un to-su çatışmır. Aynən həz işlənməz. Should-dan sonra to gəlməz. I am indiki zamandadır. Yəni had verənmərəm. Have to verirəm. I have to go to bed. Çox yorğunam. Mən yatmağa getməliyəm. Yatağa getməliyəm. 40-da. İkinci tərəfdə don't, yəni indiki zaman verib. Are able-ın to-su çatışmır. Can't qaldı. Ought-un to-su çatışmır. Won't able to yox. Won't be able to olmalıydı. Qaldım indi A ilə B-nin arasında tərcümə lazımdır mənə. Nə deyir? I don't have a driving license. Mənim deyir ki, sürücülük lisansım yoxdur. Çünki onda mən I can't drive deyəcəm. Maşın sürə bilmirəm. Çünki sürücülük vəsiqəm yoxdur. Bir daha. 41-ə baxaq. To gəlibdir. Must, can, could. Bunlardan sonra to işlənməz. Was able to, bir də was not able to. Baxaq tərcüməyə. Nə deyə bilərəm? Hence, to skate better than the other boys and he won the first prize. Onda was deyəcəm. Digər, deməli, oğlanlardan daha yaxşı.
Demek ki zəh sürdü. Buna göre de ne nədir? Qalib oldu. Birinci şey, pulu qazandı. Şey, prize, mükafatı qazandı. Adını tapamırdım. 42-ci suala baxırıq. 42-ci sualda tu veribdi. İndi biz baxsaq, C-ni çıxmalıyıq. Çünki should-dan sonra tu gəlməz. Sonra must-dan sonra tu gəlməz. Daha sonra is able to, had to, have to. Birinci tərəfdə nə verib? Order keçmiş zaman. Yəni have, is olmaz. Amma had to olar. Cavab olur. Y variantı. Daha sonra keçirik. Növbəti hissiyə, yəni 43-cü sualımıza nə deyəcəyik? Hadn't to deyə bir şey yoxdur. Özü-özünün inkarını düzəldəmir. Sonra was able to, wasn't able. To-su çatışmır, yes əfdir. Qaldım digərlərin arasında was keçmişdi, can't deyəmərəm. Digər hissədə nəyə baxmalıyam? Deməli, was able to, bir də couldn't dedikdə. It was very difficult to hear. Eşitmək çox çətindir. I couldn't understand what she was saying. Deyir ki, eşitmək çox çətindir. Mən onun nə dediyini başa düşə bilmirəm. Amma anı desəm, dedim başa düşə bilirəm. Onda niyə deyim ki, eşitmə çox çətindir. 44-də baxsaq. Had some friends. Had keçmişdədir. Keçmiş lazımdır. Don't in ki, shall gələcək. Was able'ın to-su çatışmır. Hadn't to deyə bir şey yoxdur. Cavab oldu Y variantı. I had some friends in the town, so I didn't have to stay in a hotel. O deyir ki, o şəhərdə, o qəsəbədə dostlarım var idi. Ona görə də oteldə qalmalı deyildim. Qalmamalıydım oteldə. 45-də. Nə deyə bilərik? Baxım görüm, nəyi çıxa bilir? Hadn't to deyə bir şey yoxdur. Özü-özünün inkarını düzəldənməz. Could-dan sonra to gəlməz. A-nı da çıxırıq onda. Didn't have-in to-su çatışmır. B-ni də çıxırıq onda. Qaldıq C ilə Y-nin arasında. Artıq tərcüməyə baxmalıyıq. I had to repeat everything once more because. Deyir ki, mən hər şeyi bir dəfə daha təkrar etməliyim. Çünki Z couldn't hear anything I said. Deyir ki, onlar mənim dedim. Heç nə eşitmirlər. Tox ki, tərcümə etmək istəmirsiniz. Cümlədə anything, anyone törəmələr inkarda işlərdə axı. Yəni, could olmaz. Couldn't olar. 46-da nə edə bilərəm? To gəlibdir. Could, should-dan sonra to gəlməz. A, çıxmamalıyam. Variant birləşdirmə şeysidir. Həm, to ilə nə işlənəcək? Have to-nun özündən sonra to verməyəcəm məcəri o ot olacaq. Yəni, 1-ə mütləq D olacaq. 1-ə D olmayanları çıxıram. Sonra ikinciyə baxıram. Everybody ilə have to işlənməz. Məsələn, 2-yə B verənmərəm. Çıxdım, cavab qaldı D. Deyir, you look pale. Sən soğuğun görünürsən. You ought to go to the doctor. Sən həkimə getməlisən. Sonra ikiyə baxsam. Everybody can take books from the library. Hər kəs kitabxanadan kitab götürə bilər. Sonra üçə. She eats too much chocolate. O çox şokolad yeyir. She really should stop it. Həqiqətən də o bunu dayandırmalıdır. Sonra növbəti hissiyə baxsaq, nə verilibdir bizə, baxım görüm. 47-də they got anything inkardadır. Daha doğrusu inkarlıq tələb edir. Could təsdiqdir, hadn't to-su çatışmır. Had to təsdiqdir, was able-ın to-su çatışmır. Cavab oldu Y variantı qutardı. 48-də to gəlibdir. İndi will have to, hasn't to, hasn't to deyə bir şey yoxdur, haven't to deyə bir şey yoxdur. O, to, has to. Mən nə edirəm? İkinci tərəfə baxıram, does verib, düzdür. Yəni, köməkçi feil olaraq does-dan istifadə olunacaq. Məsələn, o, to-nun sual inkarı elə o, to-nun özü ilə düzəlir. Will have to-nun sual inkarı will ilə düzəlir. Götürəmirəm, amma has to-nun sual inkarı does ilə düzəlir. Cavab ye. 49-da nəyə baxsam, nəyə fikir versəm? Birinci tərəfə görə will be able-ın to-su çatışmır. Məsələn, cesəfdir. Qalanlar qaldı. Növbəti hissədə would able yox, would be able olmalıydı. A səhvdir. Sonra D variantı səhvdir. Could-dan sonra to gəlməz. Wouldn't have to. Bunlar qaldı. Nə deyə bilərəm? The advisor told Teddy. Aha, told. Hansı zamanda? Keçmiş zamandadır. May verənmərəm. Might amma verərəm. Çünki keçmişdir. Qutarda getdi cavab Y. 50-də. Deməli, haven't to deyəmərəm, öz-özünün inkarını düzəldənmir.
Neden tu olmaz? Modal fiildən sonra tu gəlməz. Qaldım bir təsdiq için, bir inkar iki təsdiqin arasında inkarı götürürüm. You mustn't leave your car unlocked. Deyir ki, sən maşını açıq buraxmamalısan. This place is full of thieves. Deyir ki, bu yer oğrularla doludur. Yaxşı, 50-yə qədər ki, hissə bir hissə olsun. 50-dən sonranı ikinci hissədə seçərəm. Əgər ki, bəyəndinizsə, like etməyi, kanalıma abunə olmağı və şərhlər bölməsində fikirlərinizi bildirməyi unutmayın.